Siz bayaq dediniz ha, məsələn məni öldürdülər dedilər. Bizim də haqqımızda hər gün yazılırlar. Bir gah verilişi bağlayırlar, gah açırlar, gah yola salırlar, gah xarici göndərirlər, gah xaricdən Azərbaycana qaytarırlar. Aeroportda nə bilim probkaya salırlar, oradan tıxacdan çıxardırlar, buradan yatızdırırlar, buradan durquzdururlar. Özləri müsahibə verirlər, özləri cavab verirlər. Çox qəribə bir abu-havanın içərisindəyik. Olsun, keçmiş olsun deyirik bunların hamısına. Nənələri yaşında, anaları yaşında, bacıları yaşında Zeynəb Xanlarova Azərbaycanda şərq aləminin günəşidir. Zəki Mürəndən sonra bəli, qadınlar əfəsində. Bir də Flora xanım. Bəli. Bir də Flora. Sən Zeynəbə söz atırsan. Çünki Sovetin o dönemlərində, o kəskin bir dönemlərində sərhədləri aşmağın ən çətin, ən müşkül məqamlarında quş quşluğu ilə sərhəddi keçə bilmədiyi bir vaxtda sən türk dilli ölkələrə, Yəmənə, Avropasına, nə bilim xaricə, Amerikaya səyahətlər eləyəsən, konsertlərlə gedəsən, indi gedirlər. Hansısa bir zalda 5-10 nəfər yığışır, toy məclisi eləyirlər. Deyirlər, getdik xaricdə, restoranda gedirlər, konsert verir, gəlirlər. Milyonlarla insanların qarşısına çıxmaq. Mən Zeynəb Xanlarova ilə Dənizli'də bir dəfə İstanbulda biz ilk onunla müsahibəni mən İstanbulda götürmüşdüm Zeynəb Xanlarovadan. Bostançı Göstəri Mərkəzində böyük bir konsert düzənlənmişdi. Çox möhtəşəm bir mərkəzdir ora, Bostançı Göstəri Mərkəzi və həqiqətən də o zalı doldurmaq hələm heç türk sənətkarlarının o yaruslardan ibarətdir, böyük yaruslardır. Orada hətta dolmayanda pərdəni çəkirlər ki, o yaruslar, o birisi yaruslar görsənməsin. Çox böyük bir mərkəzdir. Təsəvvür eləyin ki, o zalın hamısını doldurmuşdu Zeynəb Xanlarova. Və daha sonra səhərsi günü mən ona müsahibə almalıydım. Deyirəm ki, Zeynəb xan, müsahibə almaq istəyirəm sənə. Mənə deyir ki, balamsan, axşam sənə müsahibə verəcəm. Axşam Sheraton otelin qarşısındayım, zəhv vurmuşam otağına. Deyirəm, Zeynəb xan, mən Sheratondayım, aşağıdayım. Mənə müsahibə verəsiniz, verili. Oğlum, sabah sənə müsahibə verəcəm. Sabah gedirəm, öyrənirəm ki, konsert, konsertə gedirəm, konserti çəkirəm, kulisə keçirəm. Zeynəb xan, müsahibəmi verəcəksiniz. Balamsan, tərin suyun içərisindəyim, canım gedibdir, bayaqdan oxuyuram, gözdəginə sənə müsahibə verəcəm. Sabah, deyirəm, yaxşı. Səhərsi gün öyrənirəm ki, Zeynəb xanım uçur Dənizliyə. Dənizliyə, Pamuk Qala olan yerdə, Dənizli, Türkiyədə, ora uçur, orada konsertə. Getdim, bilet aldım, girdim o eyni təyariyə Zeynəb xanımdan. Düşəndə çöndü belə, trapda mənə baxdı belə, ada sən burada gəldin, çıxdın, deyirəm ki, bəs sən mənə müsahibə verməyəcəksən. Otuzdurdu məni kartecinə. Təsəvvür eləyin ki, o kartecə bəlkə bir 50 maşın gəlmişdi onun arxasınca. Polislər, maşınlar, meqalkalar, nə maşınlar gəlmiş ki, Zeynəb Xanlarovanı qarşılamağa. Bostançı Göstəri Mərkəzində, orada Dənizlidir. Azərbaycanlıların sayı bilirsiniz ki, azdır. Orada əksəriyyət də hamısı türklərdilər də, yəni digər türk qardaşlarımızdılar. Siz təsəvvür eləməzsiniz ki, zalın ağzına qədər dolmuşdu və çöldə nə qədər insan qalmışdı həmin o göstəri mərkəzində, şeydə, Dənizlidə. Və orada mən ondan müsahibəni aldım. Siz təsəvvür eləyin, bu cürə magikan bir sənətkardır da, nədir, onu da öldürək, sonra deyək, vay dada vay, Zeynəb Xanlarovamız var idi. Demək, Zalı bəy. Qoy bir dəyəm, o sözü yadımdan. Nə etmək istəyirik, nə etmək istəyirik. Adam çıxır öz dili ilə deyir ki, ay balam, mən bu sözü bu cürə deməmişəm, mənim adıma bu sözü çıxmayın deyir. Sovet dövründə Əfqanistanda müharibə gedir, qırğın müharibə gedir, çox ağır müharibə gedir. Azərbaycandan Zeynəb xanımı göndərdilər, orada Azərbaycan əsgərləri də vardı, Rusun tərkibində idik biz. Ki orada müsəlman ölkəsi, müsəlmanlar var deyə getmişdi konsertə. Yazıblar ki, o qəzet məndə qalır, bilməm evdə hara qoy, yazıblar ki, Zeynəb Xanlarovaya güllədə idi. Səngərdə. Hə, öldü özdə, ölüm xəbəri çatmışdı. Yadındadır. Bəli, bəli, bəli. Onu mən arxiv material olaraq istifadə eləmişdim. Keçib üstündən bir az gəliblər, yazıblar ki, bunlar boş olublar, oturublar, lato oynayıblar, boş vaxtında. Yazıblar ki, avtomobil qumarda qolunu uduzdu, adam da qolunu uduza bilər. Xüsusilə sanki bundan məşğuldular.
Xüsusilə sanki bundan məşğuldular və qəsdən sanki otururlar. İndi kim? İndi kim? İndi filan kəs. Hə, indi Zaur Azərbaycandan getdi, Zaur Azərbaycana qayıtdı, Zaur Azərbaycana getdi, Zaur nə bilim bunu elədi, Zaurun verilişi bağlandı, Zaur verilişini açdı, Zaur nə bilim neynədilər filan, məsul şəxs bunu dedi filan. Onlar mənim millətimin nümayəndəsi, onlar siz çovuldular. Yəni bilirsiniz, siz çovul. Səviyyəsiz adam. Nə bilim, xaricə köçdüm. Mən həyatımın 43 ilini bu ölkədə doğulub, boya başa çatıb, burada uğurumu qazanmış, bəli, burada həyatımı qurmuş, burada bəli, ailəmi qurmuş, bəli, burada xoşbəxtliyimi tapmış, öz vətənimdə sevgimi tapmış. Mən bir neçə gündür ki, regionlardayam, rayonlardayam və çəkilişlər eləyirəm. Adi, sadə yaşayan insanların evində kəsdiyim o soğan çörəyi dünyanın heç bir ölkəsindəki yağa, bala, qaymağa, milyona dəyişmək. Bunu biləsiniz. Bunu deyirəm və altından da sözümü, imzamı atıram. Mən Azərbaycanımızın bir zərrəsini belə xaricə mən gedirəm 3 gündən sonra bağrım çatlayır. Evdə uşaqlar deyir ki, sən bizi bura nəyə gətirmişdin? Elə 3 gün gəldi, 3 gündən sonra qaçırsan Azərbaycana. Deyirəm, mümkün deyil. Mən yaşaya bilmərəm. Kim harda yaşayırsa Allah onun canını sağ eləsin. Mən xaricə köçənlərə, xaricdə yaşayanlara, hətta xaricdə köçüb yaşayan insanlar belə Azərbaycanın bir parçası olurlar. Artıq onlar bir Azərbaycan olurlar. Bu da gözəl bir şeydir. Amma mən vətənimi, torpağımı, millətimi, xalqımı ən yaxşısından tutmuş ən pisinə qədər heç bir şeyə dəyiş, heç kəsə dəyişə bilmərəm. Mümkün deyil. Yazanda bilin kimin haqqında nə yazırsınız. Gedib hər ay arendalarını yığıb gələn insanlar haqqında yazın bunu. Mənim üçün yox. Tamam mı?